Herkəsə salam. Necəsiniz əziz bacılarım? İnşallah ki, hər biriniz yaxşısınız. Məni soruşsanız, mən də şükürlər olsun Allaha yaxşıyam. Yeni bir vloguma xoş gəlmişsiniz əziz bacılarım. Deməli, səhər durmuşam, işlərimi görmüşəm, evləri təmizləmişəm. Soyuducu da 2 ədəd kətçolpası vardı. Onun birini götürdüm qəşək, yudum, təmizlədim, doğradım, qoydum qaynasın. Çolpaları da bu arada xalalarım yolluyub. Allah canlarını sağ, ömürlərini uzun etsin. Cəm xalalarım, mənim xalalarım da onların içində. Qızlar, çolpanı qoydum qaynasın, kestim yoldaşım biraz ərzaq alıb, evə yəni lazım olan ərzaqlar. Bunları da yerləşdirəcəm yerlərinə, biraz konfet alıb, biraz yəni noxud aldırtdırmışam, noxudu da istəyə qoyacam. Qaynadı batacam soyuducuya, soyuducuda qalsın, işlətdiyim zaman o cür rahat olur. Bir də bu cür nar alıb. Nardakı, yəni qış düşdü, narın sezonu gəldi. Və göyərti aldırtdırmışam, istəyirəm dovqa bişirəm. Qatıq çalmışam, xala dendikləri. Yəqin ki, bu vlogumda yox, gələn səfərki vlogumda çəkib sizlərlə paylaşaram. Bir də yoldaşım kənddən gələndə kənd yumurtası alıb gətirib, onları da yığdım soyuducuya. Bir də ki, qızlar, mən yumurtaları soyuducuya qoyduğum zaman yumuram, deyir, yuduğu zaman onun keyfiyyəti ölür. Yəni, elə işlətdiyim zaman götürüb yuyub işlədirəm, istifadə edirəm. Bir də bu cür inək yağı alıb və süt, süt soyuducuda da varımdır. Biraz da alıb gətirib yoldaşım. Yəni, istifadə edirik biz. Dükkan südlərini, qatığını yoldaşım qoymur evə. Elə kətdən gedir, alıb gətirir bitdiyi zaman. İndi konfetləri də yerləşdirim yerlərinə, keçirəm günortanın yeməyini hazırlamağa. Bir də unutdum deyəm, kanalıma yeni gələn bacılarım var. Hər birinizə səmimi qəlbdən təşəkkür edirəm əziz bacılarım. Var olasınız. Sağ olun, var olun ki, siz mən bacınıza bu cür dəstək olursunuz. Allah razı olsun hər birinizdən. Bir də əvvəldən mənə dəstək olan bacılarım, sizlərə də təşəkkür edirəm. Sizlər də var olasınız. Allah razı olsun hər birinizdən ki, əvvəl başlayan bir gündən bu günə kimi siz mənə dəstəksiniz. Yeni gələn bacılarımdır. Sizlərə də təşəkkür edirəm. Əvvəldən mənə dəstək olan bacılarım sizlərə də. Ət qaynamağında olsun. Mən isə keçdim noxudu bu cür qaba əlavə edirəm. Bunu da 1-2 dəfə yuyacam. Sonra üzərinə su əlavə edib qoyacam qalsın ta ki şişəcək noxudlar. Şişdikdən sonra suyunu süzəcəm. Yenidən bir qaba əlavə edib qoyacam qaynasın. Belə qızlar, yeməyin soğanı da qoydum qovrulur. İndi biraz duzunu, tomatını da əlavə edəcəm. Yəni xeyli qovruldu soğan, sadəcə olaraq çəkmədim. Tomatını, duzunu əlavə edəcəm. Yəni ət də bura əlavə edəcəm, kartofu da. Biraz da suyunu əlavə edəcəm, yeməyin öz suyunu. Yəni bulyonu, ətin bulyonu da əlavə edəcəm. Qoyacam günortanın yeməyi hazır olsun. Elə yeməyin bişməyində olsun, mən də paltarları sərdim, heç bunu çəkmədim. Keçdim, indi isə yemək hazırdı artıq, süfrəni hazırlamışam. Verim uşaqlar, ev əhli, yəni yeməklərini yesinlər. Sonra digər işlərim var, onlarla məşğul olacağım.
Və belə evdə hamı yeməyini yedi bitirdi. Stolun üzərini yığışdırdım. Qabları yuduğumu çəkmədim. Uzun olmasın dedim video. Mən isə keçdim artıq. Güllərimi gətirmişəm. Hamama qoydum. Burada qəşək yuyub çimizdirəcəm bu gülləri. Suları süzülsün. Yığdım artıq evə. Çünki indi tay yıxsam yaxşıdır ki, biraz soyuq düşdükdən sonra yığdıqda gülləri içərim. Yəni evin temperaturu isti olur, çöldə hava soyuq olur. İçəri gətirdiyin zaman gül birdən-birə yəni temperaturun dəyişir, başqa yarpaqlar tökülür və solmağa başlayır. Onun üçün indənən yığdım evə ki, yəni evin temperaturuna öyrənsin. İndənən yavaş-yavaş alışsınlar ki, yəni soyuq düşdükdə də yarpaqları tökülüb solmasınlar. Belə güllərimi də qəşək-qəşək çimizdirim. Sonra yığacam yerlərinə. Bir də ki, əziz bacılarım, yəni ötən vlogumda lüsturlarımı sildim, axı mən. Lüsturlarımı sildim dedikdə yudum daha doğrusu. Bacılardan yazmışdılar ki, mənə bacı çox xahiş edirəm, 2-3 dənə bacı yazıb mənə ki, bizdə də bu lüsturdan var, amma biz bunu söküb yuya bilmirik, elə üzərində yuyuruq. Siz onu necə sökürsünüz, onu bizə desəniz yaxşı olar. Baxın, əziz bacılarım, bu cür şüşədən yavaş-yavaş bururam. Özü, yəni yavaş-yavaş burduğumuz zaman asatlıqla açılır. Çox da çətin deyil bunu açmaq. Amma sizdə yəni şüşə bərkdirsə, altındakı o bot qayka var, o bot qaykadan vururuq, yavaş-yavaş açılır. Amma bu cür açmaq daha rahatdır, nəinki bot qaykadan açmaq. Baxın, bu cür bururam, qəşəng yerindən, yəni çıxır rahat bir şəkildə. Prosto mənim boyum biraz balacadır. Ayağımın altında üst stolunu çox qısa eləmişəm. Çox çətinliklə açdım bu səfər. Belə əziz bacılarım, baxın, bu cür açdım. Rahat bir şəkildə çıxardıram, qəşək yuyuram. Sonra altında boltu da var, görürsünüz. Həmən indi bunu bu şəkildə yerləşdirəcəm, üzərində qoyacam. Yəni, yerinə qoyub yavaş-yavaş buracam. Altdan birinci bolt qayqa ilə vururuq. Sonra elə şüşəni belə vurduğumuz zaman rahat bir şəkildə oturur yerinə. Lüstur. Baxın belə. İndi isə yerləşdirəm yerinə. Ayağımın altının üstü olub qəlb olsa daha yaxşı olardı. Çox əziyyət çəkdim. Belə yerlərdə boy uzun olmaq yaxşı şeydir. Yəni, boyun qısa olmağı da heç bir şey deyil, valla. Məndə boy qısa, boyum çatmır. Belə qızlar, baxın, bu cür rahat bir şəkildə altdan bir balaca boltla vururuq. Sonra şüşəni elə yəni rahat şəkildə buracaq. Baxın, bu cür. Boltu vurduq. İndi baxın, şüşəni də bu cür buracaq. Rahat bir şəkildə bağlanacaq yerinə. Çox asandır açmaq da, bağlamaq da. Ayağımın altının üstü olub qəlb olsa daha yaxşı olardı. Belə. Rahat bir şəkildə bağlandı. Yəni, açıb yumaq, nəinki üzərində silmək, yəni açıb yumaq çox rahatdır. Üzərində sildiyimiz zaman daha da əziyyət çəkir. Mən açıb elə şüşələrini yuyuram, qızılı olan yerlərini isə üzərində silirəm, yəni çox rahat olur mənim üçün. Biraz bacılarım, bunu da göstərdi, keçdim indi isə güllərimi yığmağa pəncərənin önünə. Gülləri də yığdım mətbəxtə pəncərəsinin önünə, dedim yanımda olsun da, mətbəxtə olam. Mən günün demək olar ki, əksəriyyət vaxtı mətbəxtə olam mən. Onun üçün dedim, burada da tez-tez baxımlarını edeyim, rahat bir şəkildə dursun yanımda. Güllərim gözümün önündə dursun. Belə, indi canınızı da yendirim, artıq axşam düşür, hava üzü qaralır. Gülləri yığdıq pəncərənin önünə, artıq güllərim də gözümün önündə olacaq. Mən isə keçdim bir qəşək çay dəmlədim. İndi isə çay süzürəm, ailəvi bir şəkildə oturaq qonaq otağında bir çay çək. Yoldaşım deyir ki, çay süz, mən də bir çay hazırladım, qəşəng. Oturdum, yoldaşım, uşaqlar, mən televizora baxa-baxa qəşək bir çay içirik.
Belə qızlar, artıq axşamdır, yeməyimizi yemişik, qablarımı yudum, çay istik, qablarımızı da yudum. Və belə bir baş var, quzu başı. Bunu indi yumuşam, qəşək təmizləmişəm, qoyacam suyunu da əlavə edəcəm. Səhər tezdən xaş istəyirəm bişirəm. Yoldaşım bu xaşı sevdiyi üçün bunu qoyacam, qaynasın, bişsin. Ortanca qızım heç sevmir bu xaşı. Yəni o başqa şey yiyər, yoldaşım üçün bunu qoyacam, qaynasın, qəşək xaş olsun. Əlini baxın, belə soydum. Ümumiyyətcə bu dil var, bu dili, yəni bəzi xanımlar mal dili alır, mal dilindən ad dilini yemək bişirir. Onu çayın sodalı suyu qoyduqda çox qəşək soyulur. Mən də belə qəşək soydum, təmizlədim. İndi buna suyunu da əlavə edəcəm, qoyacam səhər tezdən üçün bişsin. Tezdən də inşallah çəkərəm sizlər üçün. İndi qoyacam suyunu da əlavə edeyim, qoyum qaynasın. Bir də bir yaxın oxud islatmışdım, indi gətirirəm onu da qoyam qaynasın, qəşək hazır olsun. Aşçıcənə əlavə edəcəm. Suyu süzüldükdən sonra yığacam pingivin kloklara, qoyacam buzdamaya, yəni rahat olur o cür. İstədiyim zaman götürüb yeməklərdə istifadə edirəm. Belə, indi gətirim bunu qoyum qaynasın. Yəni 3-4 dəfə yumuşam deyə yumağa ehtiyac yoxdur. Yudum, təmiz-təmiz yumuşam, hazırdır. Elə bir dənə suyun əlavə edəcəm, qoyacam qaynasın. Belə qızlar, səhər üçün xaşı qoydum artıq qaynasın. Bu burada qaynaya dursun, səhərə kimi yəqin qaynayar, bişər. Səhərə kimi olmasa da yəqin ki, indi saat arası 9-dur, 12-yə həmin bişər və yəqin bir 3 sahada bişər. Belə, bu burada qaynasın, mən isə keçdim noxudu da hazırlayam, noxud da artıq hazırdır. Yəni, baxın, suda qalıb qəşək şişib, qoydum burada ocağın üzərində, yudum qaynasın. Məktəb yolları. Yollar dünyada çoxdur, sayı hesabı yoxdur. Bostan yolu, bağ yolu, aran yolu, dağ yolu. Bir yol var ki, dünyada onu getmirsən hədər, həmişə düşür ya da qoca olana qədər. Bax, uşaqlar doludur. Bu yol məktəb yoludur. Xanımana əlbəyli. Sən balama, 1-2-3 dəfə də oxu, ana qurban. Tam öyrənəcəksən. Yaxşı? Yaxşı. Qızlar, noxud da qaynadı artıq, aş üzərinə əlavə etdim, suyu süzüldü tam bir şəkildə. İndi pingivinlərə yığdım bu cür büküm-büküm. Qoyacam buzluğa, donsun. Belə qızlar, səhər-səhərdə artıq xaşım da bişib, indi bunu çəkirəm, uşaqlar yesin. Yəni bu cür gözəl xaş da alındı. Qızlar, ümid edirəm, bu videomu da sevdiniz, sevə-sevə izlədiniz. Əgər ki, videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı. Kanala dəstək üçün və videoların davamı üçün kanala abunə olub, bildirimləri açmağı unutmayın. Bir də kanalı imkan daxilində öz yaxınlarınızla paylaşsanız, mənim kanalıma böyük dəstək olmuş olarsınız. Sağ olun, Allah əmanət olun, Allah hər birinizi var eləsin.